Fevralın 20-sində Azərbaycanın birinci xanımı Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva ölkəmizdə rəsmi səfərdə olan Bolqarıstanın baş naziri Plamen Orešarski ilə görüşdü. Görüşdə ölkələrimiz arasında mədəniyyət sahəsində əlaqələrin inkişafı, Bakıda və Safiyada qarşılıqlı mədəniyyət günlərinin keçirilməsi, Bolqarıstanın paytaxtında müasir incəsənət sərgilərinin təşkili, Safiyada dostluq parkının yaradılması, Heydər Əliyev mərkəzində Bolqarıstan musiqiçilərinin konsertlərinin keçirilməsi, Heydər Əliyev fondunun təşkil etdiyi klassik musiqi festivallarında Bolqarıstan tərəfinin iştirakı təmin olunması ilə bağlı fikir mübadiləsi aparıldı. Söhbət zamanı Heydər Əliyev fondunun fəaliyyətinin beynəlxalq miqyasda böyük maraqla qarşılandığı 2015-ci ildə Bakıda keçiriləcək ilk Avropa oyunlarının təşkilat komitəsinin sədri Mehriban Əliyevanın rəhbərliyi ilə reallaşdırılan tədbirlərin məmnunluq doğurduğu vurğulandı. Sevinç İskəndərova, Nail Babayev, Azərtac.